dövlət reyestri qeyri-maddi mədəni irs nümunələrinin sənədləşdirilməsini, mühafizəsini və istifadəçilər tərəfindən məlumatlara əl çatanlığı təmin edəcək. Reyestrin yaradılması ilə qeyri-qanuni mədəni irs nümunələrindən istifadə qaydaları da müəyyənləşdirilir. Dövlət reyestrinin gizli biliklər moduluna daxil edilmiş qeyri-maddi mədəni irs nümunələrinin Azərbaycan ərazisində və hüdudlarından kənarda təbliğat və kommersiya məqsədi ilə istifadəsi qadağandır. Qanunun tələblərini pozanlar isə məsuliyyətə cəlb olunacaqlar. Milli Məclisin Mədəniyyət Komitəsi ilə Mədəniyyət Nazirliyi və Əqli Mülkiyyət Agentliyinin qeyri-maddi mədəni irs haqqında qanun layihəsinin müzakirəsi ilə bağlı parlamentdə keçirilən birgə dinləməsində bu barədə danışıldı. Bugün təqdim edilən qanun layihəsi dövlət mədəniyyət siyasətinin əsas prioritet istiqamətlərini əhatə edir və Azərbaycan mədəniyyət siyasətinin əsas istiqamətləri kimi mədəni irsin qorunması, mühafizəsi və onunla bağlı hüquqi mexanizmlərin formalaşdırılması zəruri istiqamətlərdən biridir. Mədəniyyət sahəsinə aid prioritetlər də hazırlanır. Qeyri-maddi mədəni irsin qorunması bu prioritetlərdəndir. Qanunun müddialarına gəlincə, ölkə ərazisində Azərbaycan xalqı, ayrı-ayrı sosial qruplar və ya fərdi şəxslər tərəfindən yaradılan, qorunan və nəsildən nəslə ötürülən Azərbaycan xalqının mədəni ənənələrini təmsil edən qeyri-maddi mədəni irs nümunələrinə şamil olunmur. Hər bir qanunun təbii ki, sosial sifarişdən qaynaqlanır və mən əminliklə qeyd etmək istərdim ki, bu qanunun sosial sifarişinin müəllifi bilavasitə hörmətli Mehriban xanım Əliyevadır. Onun ölçüyə gəlməz fəaliyyəti bu sahədə əslində bizim parlament platformasında milli qanunvericiliyə bu ideyaların təsbit olunması üçün biz üçün parlament hədəfini müəyyən edir. Düşünürəm ki, biz bu qanun layihəsini hazırlayarkən də o aproksimasiya metodundan istifadə etdik, digər dövlətlərin beynəlxalq təcrübəsinə baxdıq, müqayisəyə təhlil etdik. Qeyri-maddi mədəni irs, ənənəvi mədəni nümunələr və ənənəvi biliklər mövzusunda çıxış edən Əqli Mülkiyyət Agentliyinin İdarə Heyətinin sədri Kamran İmanov dedi ki, son illər zəngin mədəniyyətə malik olan icmalar, xalqlar və ölkələrin hökumətləri yaradıcılığın ənənəvi formalarının qorunması tələbi ilə çıxış edir. Məqsəd qeyri-mədəni irs, həmçinin ənənəvi nümunələrin qorunmasıdır. Qeyri-maddi mədəni irsimizdə, folklor nümunələrimizdə və ənənəvi biliklərimizdə və bütövlükdə adət mərasimlərimizdə öz əksini tapmış zəngin mədəni ənənələrimizə qocalma təhlükəsi yoxdur. Çünki bu daimi inkişafda olan və nəsildən nəslə ötürülən canlı ənənədir. Çünki bu keçmişimizin elə bir təzahürüdür ki, onsuz bir günümüzün gələcəyi yoxdur. Çünki günümüzün ənənəsi keçmişimizin tərəqqisidir. Necə ki, bugünkü tərəqqi sabahın ənənəsinə çevriləcək. Qeyri-maddi mənəvi irs nümunələrinin qorunmasının maliyyələşdirilməsinə gəlincə, bu məsələ dövlət büdcəsindən ayrılmalar, qeyri-maddi mədəni irs sayəsində fəaliyyətdən əldə olunan gəlir və qanunla qadağan olunmayan digər mənbələr hesabına formalaşacaq. Artıq qeyri-maddi mədəni irs haqqında qanun layihəsi üzrə işçi qrupu müəyyənləşib və fəaliyyətə başlayıb. Sədaqət Süleyman, Sehra Cazadoğlu, AzTV Xəbər.